Selam. Bu dersimiz vektör grafikasının devamı olacak. Vektör grafikasının üstünlüklerinden danıştık ya da asiye tutmasını dedik. Bu dersimizde ise hendese figürlerin ekrandaki hareketliliğinden söhbət açacak. Vektör grafik redaktorunda əməliyyatın özelliği ondan ibarətdir ki, hendese figürler, yəni obyektler çekildikten sonra sərbəst qalırlar. Gəlin bir neçə obyekt çəkək və bu sərbəstliyi özümüz görək. Bunun üçün biz əvvəlcə bir düz bucağı çəkirik. Ekranı biraz böyüdək. Sonra bir dairə çəkirik. Daha sonra bir üç bucaq çəkirik. Biz indi kvadratı seçdiririk. Və gördüyümüz kimi, yəni hər bir figur ayrı bir qatdadır. İndi həmin bu figurları qruplaşdırma əməliyyatını bilirik. Ancaq biz indi qruplaşdırmayacağız. Sadəcə olaraq bir obyekti seçib, yəni önə keçirmək əməliyyatını yerinə yetirəcək. Bunun üçün əvvəlcə kvadratı seçdiririk. Daha sonra isə alətlərdən Modif Arrange Blind Front əmrini, yəni baxın bunu seçirik. Yəni tutalım ki bizim obyektlerimiz bu şəkildədir. Gəlin dairəni seçək və seçdiyimiz dairənin necə önə çıxdığına baxaq. Gördüyümüz kimi dairə, yəni yerini dəyişdi, ön plana gəldi. İndi üç bucağı seçdim. Yenidən fikir veririk. Bu dəfə üç bucaq ön qata keçdi. Yenidən kvadrata seçirəm. Və yenidən yer dəyişmə əmrini aktivləşdirirəm. Gördüyümüz kimi bizim yəni kvadratımız ön cərgəyə keçdi. Yəni bu şəkildə figurları bir-bir seçdirməklə dairəni seçmişiksə dairə önə çıxacaq, üç bucağı seçmişiksə üç bucaq önə çıxır, kvadratı seçmişiksə kvadrat önə çıxacaq. Figurları sərbəst şəkildə alt və üst qatda, yəni yerləşdirmək olur. Əslində, yəni bu figurlar gördüyünüz kimi tam sərbəstdirlər. Onları qruplaşdıra da bilərik biz. Yəni hamısını bir yerdə qeyd edib qruplaşdırma əməliyyatını yerinə yetirməyi, yəni bunu artıq demişik ki, bu şəkildə qruplaşdırmaq olar. Yəni üçünü bir yerdə qruplaşdıra da bilərik. Gördüyümüz kimi qruplaşdırdı və bir-bir figurları önə çıxarmaq, arxa plana yerləşdirmək, yəni üzərlərində əməliyyat aparmaq olar, qrupdan çıxartmaq olar və gördüyümüz kimi tam sərbəst şəkildə bu obyektlərlə işləmək olur. Gəl indi ikinci bir funksiyanı yerinə yetirək. Biz 3D effekti ilə tanış olaq. Bunun üçün biz görünüş funksiyasına, yəni daxil olub, alətlər panelinə daxil oluruq. Daha sonra isə 3D obyektini aktivləşdiririk. Biz indi 3D obyektini aktivləşdiririk. Görünüş menyusunda əsas alətlər daxil olub, 3D obyektini aktivləşdiririk. Obyektin tərkibinə daxil olan həndəsi figurlarda bir-bir iş sahəmizə gətiririk. Əvvəlcə kub seçdik, daha sonra sfera çəkirik. Silindir çəkə bilərik. Konus və tor.
Bu obyektlər üzərində qruplaşdırma əməliyyatı aparmağı artıq bilirik. İndi aparacağımız əməliyyat qruplaşdırma deyil. Gördüyümüz kimi obyektlər çox rahatlıqla hərəkət etdirmək olur. Vektor qrafikasının ən üstün cəhətlərindən biri də budur. İndi biz bir obyektin üzərində sağ düyməni vuraraq 3D effektinə daxil olur. İşıqlandırmanı, obyekt üzərində işıqlandırmanı müşahidə edəcək. Bunun üçün biz işıqlanma mənbəyini, illumination funksiyasını seçirik. Daha sonra ətraf işıq bəndini seçərək buradakı gördüyümüz ətraf çubuğun işıqlanma mənbəyi ilə seçdiyimiz obyektin üzərində hərəkət etdirərək işıqlanmanın necə dəyişdiyini müşahidə edirik. Flatma zolağının köməyi ilə bu şəkildə işıq mənbəyini yerini dəyişməklə çölçülü cismin işıqlanmasını müşahidə edirik. Bu dəyişikliyi müşahidə etdiyimiz zaman biz seçdiyimiz obyektin, yəni materialını dəyişə bilərik. Daha sonra rəng dəyişikliyi etmək olar. Və etdiyimiz dəyişikliyi dəyişdir funksiyasını vurduqda seçdiyimiz obyektin üzərində necə dəyişdiyini, yəni necə mənimsədiyini biz görürük və burada obyektin rəngini və işıqlanmanın rəngini seçməklə dəyişikliyi mənimsəyib biz baş verən dəyişikliyi iş sahəsində görürük. İndi silindri seçirik. Eyni qayda ilə materialını seçirik. Daha sonra rəng dəyişiklikləri edirik. Və etdiyimiz dəyişikliyi dəyişdir funksiyasını vurmaqla silindrə tərtib edirik. Bu şəkildə biz istənilən obyekt üzərində işıqlanmanın necə dəyişdiyini, onun materialına uyğun olaraq necə dəyişdiyini müşahidə edə bilərik. Ətraf işıq funksiyasını aktivləşdirməklə, yəni bu şəkildə işıqlanmanın özündə müşahidə etmiş oluruq. Kənarda gördüyümüz kimi alətlər panelində müxtəlif funksiyalar vardır, çoxlu funksiyalar vardır ki, bunlardan istifadə etmək olur. Bunların arasında yazı yazmaqdır, qələmlə hər hansı əməliyyatları etmək, əyrilərin çəkilməyidir. Bildiyimiz kimi, yəni vektor qrafikasının riyazi əyrilərin əsası dayanır. Yəni riyazi əyriləri çəkmək üçün, məsələn, düz xəttini çəkmək üçün müxtəvi xəttin üzərində qrif bərabərdir, kx plus b yaza bilərik. Biz indi bunu edəcəyik. Gəlin yeni səhifə açaq. Və hər hansı bir düz xətt çəkək. Çəkdiyimiz düz xəttin üzərində Y bərabərdir KX üstəgəl B tənliyini yazırıq. İkinci tərtib əyri isə həndəsi fiqurların içərisində, yəni baxa bilərik biz buna, parabola, ellips, halqa, yəni hiperbolanın əyrisinə olan tənliklərdir. Bu əyrilərin özəlliyi isə ondan ibarətdir ki, onların dönmə nöqtəsi olmur. Üçüncü tərtib əyrilər haqqında indi biz danışacaq və az sonra bu əyrini çəkəcək. Üçüncü tərtib əyrilər demək olar ki, ən çətin mürəkkəb əyrilərdir. Bu əyrilərin fərqləndirici xüsusiyyətləri onların canlı təbiətdə müşahidə etdiyimiz cizgilərlə, məsələn, insan bədən cizgilərinə daha yaxşı uyğun olduğunu görürük və ona görə də vektor qrafikasında əsas obyekt kimi məhz bu cür əyrilərdən istifadə olunur. Bu cür əyrini çəkmək üçün əsasən 4 nəzəri nöqtə lazımdır. Gəlin bunu çəkək. Çəkdiyimiz səhifəni açırıq və əyrini qurmaq üçün həmin 4 nəzəri nöqtəni qeyd etməliyik. Gəlin əvvəlcə bu nöqtələri qeyd edək. Belə bir əyri çəkdik.
Gördüğünüz kimi biz yani biz xətti uzaqlaşdırıb onun ölçüsünü, əyrinin ölçüsünü dəyişə bilərik və asanlıqla yəni yer dəyişməli etmək olur. Biraz da bunu qısaldaq. Sonra bu şekilde kısaltırız. Ve idare edici nöqtəni, P-ni göstəririk. Yani bizim P1'imiz olsun idare edici nöqtə. İkinci yerdə olan P0 dayaq nöqtəsidir. Yəni aşağıda P0-ı biz dayaq nöqtəsi kimi götürürük. İkinci P2'nin dayak noktası kimi götürürük. Və yazırıq burada da P3 idarə edici nöqtə. Və gördüyümüz kimi başlanğıc nöqtə start point, digər son nöqtə götürürük. End point, kənarda qalan iki nöqtə isə idarə edici nöqtələrdir. Həmin nöqtələrin gözdən itməməsi üçün biz qrafik vektor qrafikası proqramlarında idarə edici nöqtələri dayaq nöqtələri ilə birləşdiririk. Və burada bir nüans da var. Həmin nöqtələrin bu xətlərin mən indi göstərəcəm. Başlanğıc və son nöqtələrini dəyişmək mümkündür. Biz indi mətndən çıxaq. Və gördüyümüz kimi başlanğıc və son nöqtəsini dəyişmək mümkündür. Rezin kimi bu xətt yığılır, açılır. Biz bu şəkildə başlanğıc və son nöqtəsinin yerini dəyişirik. Bu şəkildə hərəkət etdirir. Eyni də ikinci tərəfi də gördüyümüz kimi yəni yer dəyişməsini edə bilərik. Ümumiyyətlə, vektor qrafikası proqramlarda istər dayaq, istərsə idarəçi nöqtələrin yerini dəyişmək mümkündür. Başlanğıc yaxud son nöqtənin yerini dəyişdirdikdə əyri, yəni rezin kimi gördüyünüz kimi dağıtılır. Bu şəkildə yəni biz gətirib digər nöqtəni çəkməklə yerini dəyişdirə bilərik. İdarə edici nöqtələrin hərəkəti bəzi əyrisinin uyğun hissəsini
eğrisini değişir ve böylelikle de bu dört noktanı hareket ettirmekle sonsuz sayda yani eğriler almak olar. Yani bu eğrileri sonsuz sayda değişmek olar. Sonsuz sayda eğriler almak mümkündür. Bununla da vektör grafikası hakkında dersimizi yekunlaştırırız. Dikkatinize göre ben size teşekkürümü bildiririm.